Qadın azadlığı deyəndə çoxumuzun gözündə eyni obraz canlanır. Saçları açıq, azad danışan, azad görünən bir qadın. Bəs əgər azadlıq görünəndə deyil, hiss olunandadırsa, sözlərlə yox, susqunluqla, poza ilə və ya sadəcə baxışlarla. Şirin Nəşad əsərlərində qadın mövzusuna toxunur. Amma bunu təəssüf və ya qəzəblə yox, daxili dərinliklə edir. O müsəlman qadın obrazını nə təqzib edir, nə də qəhrəmanlaşdırır. Onu dinləyir və bizə də bu baxışları dinləməyi öyrədir. Onun foto və videolarında qadınlar əsasən hicablıdır və bəzən səssizdirlər. Amma bu səssizlik zəiflik deyil. Əsərlərindəki səssiz lakin güclü baxışlar bizə real qadının təsvirini göstərir əslində. Şeirlərlə yazılan kalliqrafiyalar isə sadəcə bədii detal deyil, həm də daxili dünyaya açılan bir qapıdır. Onun qadınları inancını daşıyır və mədəniyyətinə bağlıdır, lakin bütün bunlara baxmayaraq öz hekayələrini danışmaqdan da çəkinmirlər. Şirin Nəşad bizə göstərir ki, bəzən bir baxış verilən sualdan belə daha güclü ola bilir. Bəs siz Şirin Nəşadın qadın obrazları haqqında nə düşünürsünüz?